Güclü külək paytaxtda fəsadsız ötüşmüyüb. Binəqədi rayonunda yaşayış massivi ərazisində qəzalı vəziyyətdə olan hasar uçaraq 8 avtomobili yararsız hala salıb. Sakinlər deyir ki, kimə müraciət edəcəklərini bilmirlər, çünki heç kim uçuq hasara görə məsuliyyəti üzərinə götürmür. Əməkdaşımız Turanə Tağızadə mövzunu yerində araşdırıb. Bu ərazi Binəqədi rayonu Eldar Babayev küçəsidir. Bu küçənin sakinləri bu səhərini heç də xoş xəbərlə açmayıblar. Sakinlər bildirir ki, burada öncədən qəzalı olan hasar uçaraq onların avtomobillərinə ciddi zərər vurub. Səhər-səhər axran yığdı məni mühafizə. Dedi ki, hasar aşıb, maşın ziyan görüb. Təxmini bana nə qədər ziyan deyib? Təxmini bir 2000 manat civarında məndə ziyan deyib. Gözlə gördüyümüz qədər 100 min manata yaxın, yəni zərər dəyib. Qara maşın mənimdir, yəni tam yararsız hala düşüb maşınım. Müraciət eləmişəm, 102-yə də, 112-yə də müraciət eləmişəm. Sığorta bunlara baxmır, çünki kasko sığortamız olmadığına görə. Hər külək olanda ağaclar hasara dəyərdi, hasar yerlənirdi. Yaxşı ki, hələ axşam olub, gecə radələrində olub bu hadisə, maşınlara dəyib ziyanlıq. Hasar yəqin ki, obyektə aiddir. Yəni, dəqiq məlumat ancaq onlardan öyrənə bilərsiniz. Sakinlər deyir ki, hasar ərazidə yerləşən obyektə məxsusdur. Dəfələrlə qəzalı vəziyyətdə olması ilə bağlı obyekt sahibinə və Binəqədi rayon icra hakimiyyətinə müraciət olunsa da bir tədbir görülməyib. Heç bizi də obyektə yaxın buraxmadılar. Özümü kim qoymur? Ehtiyac yoxdur, ehtiyac yoxdur, xanım. Əraziyə obyektin sahibi olduğunu bildirən şəxs yaxın. Pərvin Mirzəyev məsələyə belə aydınlıq gətirdi. Bu hasar sizə məxsusdur mu? Xeyr, bizə məxsus deyil. Bu hasarı o vaxtda bina tikənlər özləri tikiblər. O vaxtda bu binanı tikib Vaqif ilə ağa. Həmin onlar tikəndən sonra bura yaxşı görsənsin deyə götürüb o hasarı çəkiblər. Elə bu açıqlama obyekt sahibi ilə binanın komendantı Valeh Nəcəfov arasında mübahisəyə səbəb oldu. Mən sizə deyəndə ki, bu hasarı gəlin bir tədbir görün. Niyə qoymurdu, icazə vermir sökməyə? Mən sizə dedim, məllim. Mən sizə dedim ki, hasarı söküb yerinə çıxın. Siz arxadan... Yox. Bəli. Siz danışdınız, mən də danışdım. Üç dəfə gəldiniz, boşaltdım buranı, sizi sökmədim. İmkan da vermədim sökməyə. Mən sizə deyim də. Qoçlar gətirir, üç dəfə vermək olmaz. Yox, elə bir söhbət olmaz. Hasarı söküb arxadan tikmək istəyirdilər. Sadəcə arxadan tiksəydilər. Bizim orada ağaclarımız var. Ağacları sulamağa şəraitimiz olmayacaqdı. Məmmədəmin Rəsulzadə qəsəbəsinin icra nümayəndəsi Zaur Qafarov deyir ki, rayon icra hakimiyyəti hasarın yenidən tikilməsinə etiraz etməyib. Vətəndaşların şifahi müraciəti ilə əlaqədar mən özüm hadisə yerində olmuşam. Zaborun vətəndaşların özləri tərəfindən öz təklifləri ilə sökərək yenisilə əvəz olması barədə münasibət soruşurlar və biz də rayon icra hakimiyyəti olaraq həmin zaborun vətəndaşların özləri hesabına sökülərək yenisilə əvəz olması barədə onlara etiraz bildirməmişik. İndi qalır əsas məsələ. Maşınlara dəyən ziyanı kim ödəməlidir? Vətəndaşlar deyir ki, avtomobillər icbari sığorta olunduğundan zərəri sığorta şirkətləri qarşılamır. Bəs qanun bu halda nə deyir? İlk növbədə hasarın kimə məxsusluğu müəyyən edilməli və bundan sonra həmin avtomobillərə dəymiş zərərlə bağlı avtomobillərin sahibləri və mülkiyyətçi tərəfindən həmin şəxslərdən pullarını tələb etmək hüquqları vardır. Əgər dəymiş ziyan avtomobil sahiblərinə ödənilmədiyi halda, bu halda məhkəməyə müraciət edərək dəymiş zərərin əvəzini tələb etmək hüququna malikdirlər. Turanə Tağızadə, Pərviz Əliyev, ATV Xəbər.